Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkil regional qrupunun verdiyi məlumata görə polis şöbəsinə müraciət edən zərər çəkən kartında olan məbləği öyrənmək məqsədi ilə Instagram sosial şəbəkəsində banklardan birinin səhifəsinə yazdığını, kart məlumatlarını özünü bank işçisi kimi təqdim edən şəxsə göndərməsi nəticəsində hesabında olan 2000 manat pulun çıxarıldığını bildirib. Daxil olmuş müraciət əsasında ilkin araşdırma zamanı sosial şəbəkədəki həmin səhifənin qeyri-rəsmi, yəni saxta olduğu, vətəndaşların pullarını ələ keçirmək məqsədi ilə naməlum şəxs tərəfindən yaradıldığı müəyyən olunub. Baş tutmuş istintak ve əməliyyat texniki tədbiri nəticəsində dəvəduzluq cinayətini törədən Mingəçevir şəhər sakini 23 yaşlı Asif Osmanov şübhəli şəxs qismində saxlanılıb, o ifadəsində əməlini etiraf edib. Faktla bağlı cinayət işi başlanılıb. Rəhman Həkimzadə, İlkiz Abdurrahmanlı, Dünya TV.